Samsung Galaxy Watch 6 ilə həm sağlamlığını nəzarət etmək, həm də zövqlü bir aksesuar sahib olmaq mümkündür. Galaxy Watch 6 44 mm 1.5 düymlük Super AMOLED ekrana malikdir. Bu ekran daha böyük və aydın görüntü təqdim edir. Həmçinin Gorilla Glass DX Plus ilə qorunur. Bu da onu cızılmalara və zərbələrə qarşı daha davamlı edir. Cihaz daim ürək döyüntüsünü izləyir və qeyri-müntəzəm ürək ritmi aşkar etdikdə xəbərdarlıq edir. EKG funksiyası ilə ürək ritmini analiz etmək mümkündür. Bu funksiya ürək ritmi ilə bağlı potensial problemləri izləməyə kömək edir. Qandakı oksigen səviyyəsini izləyir. SpO2 səviyyəsi aşağı düşdükdə bu funksiyadan istifadə edərək dərhal məlumat əldə etmək mümkündür. Saat stress səviyyələrini izləyir və rahatlama texnikaları təklif edir. Bu xüsusiyyət stress idarə etməsi üçün idealdır. Yuxu mərhələlərini izləyir və yuxu keyfiyyətini təhlil edir. Yuxu məşqçiliyi funksiyası ilə daha yaxşı yuxu vərdişlərini inkişaf etdirmək üçün tövsiyələr verir. İnteqrasiya olunmuş BIS sensoru vasitəsilə bədən yağı, əzələ kütləsi, su miqdarı və BMI kimi bədən tərkibi ölçmələrini edir. Qadınlar üçün menstrual dövrlərin izlənməsi funksiyası da mövcuddur. Bu, dövrlər və simptomlarla bağlı məlumatları qeydə almağa imkan verir. Cihaz ürək xəstəliklərini aşkar edə bilir və erkən xəbərdarlıq edir. Samsung Galaxy Watch 6 ilə hər anını izləyərək daha sağlam və balanslı bir həyat tərzi yaşa. Onu əldə etmək üçün kontakt.az saytından cəmi 1-2 klik etməyin kifayətdir.